Şəribtunnə, şəribtunnə içdiniz. Özdə qadın cinsinə aiddir. Nəyi? Əl-məə, suyu. Burada şəribtunnə həm mübtəda, həm xəbər. Əl-məə vasitəsiz tamamlıqdır. Niyə görə vasitəsiz tamamlıqdır? Çünki şəribə feili təsirli feil olduğuna görə. 9. Səəltu Xalidən. Xalidi soruşdum. Burada baxaq. Demək, səəltə Xalidin, üzr istəyirəm, səəltə Xalidin, Xalidi soruşdun. Burada səəltə həm mübtəda və həm xəbər, Xalidən vasitəsiz tamamlıqdır. Yenə burada səəltədə tə burada faildir. Faildir. Demək, cümlənin mübtədası və xəbəri nədir? Bunun içindədir, daxilindədir. Xalidən vasitəsi, demək bu vasitəsiz tamamlıqdır və xüsusi isimlə ifadə olunub. Qeyr, demək Xalid demək canlı demək isimlər demək bu adam adı ilə xüsusi isimlər qeyri-müəyyən olmur. Baxmayaraq ki, Xalidən qeyri-müəyyənlikdədir. Xeyr, bu demək xüsusi isimlər həmişə müəyyənlikdə olur. Sonra gəlir burada 10. Qara'tum kitabən. Demək, kitabı oxudunuz. Özə bir kitabı, kitabən bir kitabı oxudunuz. Qara'tum, siz oxudunuz. Nəyi oxudunuz? Kitabəni, yəni bir kitabı. Burada qara'tum həm mübtəda, həm xəbər, kitabən isə vasitəsiz tamamlıqdır.